Gömrük əməkdaşları küllü miqdarda narkotik vasitə, kokain, psixotrof və güclü təsir edən maddələrin ölkənin gömrük sərhədindən qaçaqmalçılıq yolu ilə keçirilməsinə cəhdin qarşısını alıblar. Hava nəqliyyatında Baş Gömrük İdarəsinin Əməliyyat və Təhqiqat İdarəsinə daxil olan məlumata əsasən, İstanbul-Bakı aviareysi ilə gələn Azərbaycan Respublikasının vətəndaşı Kamran Quliyev nəzarətə götürülüb. Onun çamadanı rentgen aparatında yoxlanılarkən monitorda şübhəli predmetlərin təsviri görünür. Təkrar yoxlama zamanı çamadanda 2 ədəd Nestle Neftu paketlərinə yerləşdirilmiş 6800 ədəd ağ qəhvə rəngli kapsul, eləcə də 3185 ədəd müxtəlif rəngli həblər, bir bükündə isə təmiz çəkisi 277 tam 1186 qram olan ağ rəngli kristal şəklində maddə aşkar edilib. Bundan başqa çamadanda olan piano oyuncağının içərisindəki iki bükümdən də təmiz çəkisi 394 tam 1086 qram təşkil edən ağ rəngli toz şəklində maddə aşkarlanıb. Ədliyyə Nazirliyi Məhkəmə Ekspertizası Mərkəzinin rəyinə əsasən aşkar edilən 6800 ədəd ağ qəhvə rəngli kapsullardakı ağ maddə preqabalin tərkibli dərman preparatı və preqabalinin ümumi miqdarı 2040 qram təşkil edir. 3185 ədəd müxtəlif rəngli həblərin isə metilen dioksi metamfetamin tərkibli olduğu müəyyən edilib və metilen dioksi metamfetaminin ümumi miqdarı 691 tam 83 qram təşkil edir. Təmiz çəkisi 277 tam 186 qram olan ağ rəngli kristal şəkilli maddənin kustar üsulla hazırlanan metamfetamin təmiz çəkisi 394 tam 86 qram təşkil edən ağ rəngli toz şəkilli maddənin isə kustar üsulla hazırlanan kokain olduğu aşkara çıxarılıb. Xatırladaq ki, kokain Azərbaycan Respublikasının ərazisində dövriyyəsi qadağan edilən narkotik vasitələrin birinci siyasına, metamfetamin və metilen dioksi metamfetamin Azərbaycan Respublikasının ərazisində dövriyyəsi qadağan edilən psixotrop maddələrin birinci siyasına, preqabalin isə güclü təsir edən maddələrin və onların küllü miqdarının siyasına daxildir. Faktla bağlı araşdırma aparılır.